Bu dərsdə proqram modulu anlayışı ilə tanış olacağıq. Aydınlaşdıracağıq ki, o nəyə lazımdır, nədən ibarətdir və 1C-də ilk proqramımızı yazacağıq. Proqram modulunun anlayışının nə olduğunu öyrənməyə keçməmişdən qabaq, gəlin ümumiyyətlə niyə görə proqramlaşdırmanın, 1C-də kod yazmanın lazım olduğunu aydınlaşdıraq. Çünki baxın, bizdə artıq bazamız var, konfiqurasiyamız var. Biz öz konfiqurasiyamızı aça bilərik. Yəni 1С предприятие rejimində, yəni 1С müəssisə istifadəçilər üçün olan rejimdə açaq və gördüyünüz kimi artıq konfiqurasiyamız var. Məsələn, nomenklatura, məhsul yarada bilirik, kontragent müştəri yarada bilirik, məhsul satışı və alışı əməliyyatlarını da icra edə bilirik. Və buradan da sual yarana bilər ki, bəs artıq bizə proqramlaşdırma, kod işi 1С-də niyə lazımdır? Baxın, bu sualın cavabı odur ki, 1C-də proqramlaşdırmaya ehtiyacın olmasına əsas səbəb praktikada çox zaman müəyyən anda sistemin davranışlarını əvvəlcədən müəyyənləşdirmək lazım gəlir. Misal üçün, realizasiya satış sənədini keçirdiyimiz zaman lazımdır ki, hər hansı bir registrdə məlumat yazılsın və yaxud sənədi çapa çıxardığımız zaman bizim müəssisənin imza və möhrünü də çıxarmalıyıq və yaxud da başqa bir misal çəkək. Misal üçün, hər hansı bir forma yaratmalıyıq və bu formada düymə olmalıdır, hansı ki onu sıxdıqda kənar bir fayldan məlumat oxunmalıdır. Məsələn, bu Excel və ya hər hansı bir mətn faylı ola bilər və həmin bu məlumatlar nomenklatura soraqçasına, spravçnikına yüklənməlidir. Bütün bu tapşırıqlar və məsələlər proqram kodu ilə icra edilir. Proqram kodu özü proqram modulunda yerləşir. Burada modul sadəcə olaraq proqram kodunun bir konteyneridir. Onun bir yazma sahəsidir. Həm də çox sayda fərqli proqram modulları mövcuddur və hər bir obyekt üçün hətta bir deyil, 2 obyekt modulu ola bilər. Misal üçün, gəlin nomenklatura soraqçasının spravçnikinin obyekt olaraq üzərində mışqa ilə sağ düyməni basaq və görürük ki, adi nomenklatura soraqçasının spravçnikinin 2 modul obyekti vardır. 2 modulu vardır. Bu modul obyektə və modul menecera, obyektin modulu və menecer modulu. Həmin bu modullar sənəd obyektləri üçün də vardır. Misal üçün, hər hansı bir sənəd obyektin üzərində yenə də sağ düyməni basaq və görürük ki, eyni spravçniklarda, soraqçalarda olduğu kimi sənəd obyektinin də öz modulları var. Bu obyekt modulu və modul menecer modulu. Bundan başqa, həmçinin də registrlərin də öz modulları vardır. Gəlin burada da hər hansı bir registrin obyektin üzərində sağ düyməni basaq, görürük modul naboro zapisi, yazılım modulu və menecer modulu. Bundan əlavə, əgər biz konfiqurasiyanın kök obyekti, yəni kökünün üzərində sağ düyməsini bassaq, onun da görəcəyik ki, 3 modulu var. Bu modul приложения, proqram modulu, modul seans modulu və modul внешнего соединения, kənardan qoşulma modulu. Onlar arasındakı fərqi və təyinatlarını gələcək dərslərimizdə ətraflı tanış olacağıq. Bizim kodlaşdırdığımız proqramın nə zaman və harada baş verəcəyindən asılı olaraq biz bu və ya digər modulu seçirik. Proqram modulu operatorlardan ibarətdir. Hər bir operator nə icra olunmalı olduğunu təyin edən bir göstəricidir və hər bir operator biri digərindən nöqtəli vergüllə ayrılırlar. Bu vacib ana çox diqqətli fikir verin. Hər bir operatordan sonra mütləq nöqtəli vergül qoyulmalıdır. Gəlin bir misal göstərək. Tutaq ki, bizə bir proqram yazmaq lazımdır, hansı ki, ya 2 rəqəmi toplamalı, ya da 2 rəqəmi bir-birinə vurmalıdır. Bu zaman biz bu proqram kodunu 4 operator şəklində təsvir edə bilərik. Birinci operator bizdə A bərabərdir 1, yəni burada biz hər hansı bir rəqəmi müəyyən bir dəyişənə yadda saxlayırıq. Gələn dərslərimizdə dəyişənlər haqqında ətraflı öyrənəcəyik, daha doğrusu gələn dərsimizdə. Növbəti ikinci operatorda biz 2 rəqəmini B dəyişənində yadda saxladıq. Növbəti üçüncü operatorda biz bu rəqəmləri topladıq və dördüncündə isə bir-birinə vurduq. Beləliklə bizə aydın oldu ki, proqram kodu operatorlardan ibarətdir. Gəlin konkret bir nümunəni nəzərdən keçirdək. Bunun üçün keçirik modul приложения-ya, proqram moduluna. Mışqanın sağ düyməsini konfiqurasiyanın kökü üzərində sıxırıq
və Открыть modul приложения proqramın modulunu aç bölməsini seçirik. Burada sadəcə olaraq sorğu konstruktoru vasitəsilə ixtiyari bir proqram kodunu yaradırıq. Yəni bu ixtiyari koddur. Bunu sadəcə olaraq nümunə olaraq yaradırıq. Bura hər hansı bir cədvələ əlavə edək. OK düyməsini basırıq. Gəlin kodu biraz daha geniş edək. Bunun üçün yenidən sorğu konstruktoruna daxil olub hər hansı bir obyekti cədvələ əlavə edirik və OK düyməsinin üzərinə basırıq və bizdə bu cür proqram kodu yaranır. Fikir verirsinizsə burada hər bir operator bir-birindən nöqtə vergül ilə ayrılırlar. Baxın bu bir operator, növbəti daha çox sətrə malik böyük bir operatordur. Növbəti operatorlar və sonda da bir operator. Və beləliklə də şahid olduq ki, bizdə proqram kodu operatorlardan ibarətdir. İndi isə gəlin biz 1C-də öz proqramımızı yazaq. Bunun üçün keçək modul приложениya, proqram moduluna, yəni mışqanın sağ düyməsini konfigurator kökünün üzərində basırıq və Открыть modul приложения proqram modulunu aç bölməsinə sıxırıq. Adətən proqramlaşdırma öyrənərkən ilk yaradılan proqram ondan ibarətdir ki, istifadəçi ekranda hər hansı bir mesajı görsün. Əksər halda bu mesaj salam dünya və ya hello worlddur. Bu kodu, bu proqramı yazmaq üçün 1S'in dilində, yəni 1S'in proqram dilində сообщить prosedurundan istifadə edəcəyik. Və istifadəçinin qarşısına çıxacaq mesaj сообщить prosedurunda mötərizələrin arasında iki dırnaq arasında qeyd olunur. Salam dünya və sonda nöqtəli vergülü də qoyuruq. Kodu yazdıqdan sonra ya klaviaturada F7 düyməsini, ya da ki yuxarıda əsas paneldə Обновить konfigurasiyanı yeniləmək düyməsini sıxırıq. Bundan sonra 1C-ni müəssisə istifadəçilər üçün olan rejimdə açırıq. Bunun üçün servis və buradan 1С предприятие, 1С müəssisə düyməsinin üzərinə basırıq. Və proqram açıldıqdan sonra ekranın aşağı hissəsində salam dünya mesajını görürük. Gəlin istifadəçi üçün bura başqa bir mesajı da çıxardaq. Bunun üçün yenə də сообщить mötərizə açırıq. İki dırnaq arasında mesajı yazırıq. Misal üçün keyfin halın necədir? Və sonda nöqtəli vergül. Yenə də kodu bazada aktivləşdirmək üçün Обновить yenilə düyməsi və yaxud da F7 düyməsinin üzərinə sıxırıq və gördüyünüz kimi burada qarşımıza bir səhv çıxdı. Mən bunu bilərəkdən elədim sizə bir şey göstərmək üçün. Gəlin burada Продолжите net düyməsinə sıxaq və aşağıda belə bir служебное сообщение, belə bir xəbərdarlıq mesaj bölməsi çıxır və orada bizə səhv haqqında məlumat verilir. Və biz əgər bu məlumatın üzərinə 2 dəfə bassaq, burada fikir verin yazılıb ожидается simvol nöqtəli vergül simvolu, yəni ki simvolunun daxil edilməsi gözlənilir. Bunun üzərinə toxunsaq, bu bizə mışqanın işarəsi gəlib həmin səhv olan kod sətrində düşəcəkdir. Və gördüyümüz kimi burada nöqtə vergülü mən yığışdırdım bilərəkdən. Yəni, ola bilər birdən unudasınız kodu yazarkən. Bunu belə hal üçün nümayiş etdirmək istədim. Yəni buradan bizə aydın olur ki, nöqtəli vergülü qoymaq ən vacib məsələlərdən biridir. Ki, yəni operatorlar, komandalar bir-birindən nöqtə vergül vasitəsilə ayrılırlar. İndi gəlin nöqtə vergülü yerinə qoyaq və yenidən yenilə Обновить düyməsini basırıq və görürük heç bir səhv yaranmadı. Gəlin keçək istifadəçi tərəfdə açaq. Servis 1С предприятие üzərinə basırıq və artıq görürük ki, bizim hər iki mesajımız ekrana çıxmışdır. Nəhayət bu dərsimizin də sonuna gəldik. Bu dərsdə biz proqram modulu kimi bir anlayışla tanış olduq. Aydınlaşdırdıq ki, o nədən ibarətdir və 1C proqramında ilk kodumuzu yazmış olduq. Və sonda həmişəki kimi yenə sizlərdən videonu bəyənməyə və bu cür videoları qaçırmamaq üçün kanala abunə olmağınızı istərdim. Və nə sualınız, nə iradınız olarsa kommentlər bölməsində bunu bizə bildirə bilərsiniz. Sağ olun.